Fövqəladə Hallar Nazirliyi yanında İctimai Şuranın ilk icrası keçirilib. Fövqəladə Hallar Nazirinin müavini Faiq Tağızadə İctimai Şuranın fövqəladə halların idarə edilməsi ilə əlaqədar müvafiq rəy və təkliflərinin nəzərə alınacağını bildirib. İcrasda həmçinin təşkilati məsələlər müzakirə edilib, o cümlədən səsvermə keçirilib. 2 il fəaliyyət göstərəcək İctimai Şuraya Beynəlxalq Ekoenergetika Akademiyasının vitse prezidenti vəzifəsini icra edən Fuad Hacızadə sədr, Fövqəladə Hallar Nazirliyi İşçilərinin Həmkarlar İttifaqının sədri Mehman İsmayilov sədr müavini, Azərbaycan Qadınları Respublika Cəmiyyəti İctimai Birliyinin sədr müavini Vəfa Abbasova isə katib seçilib. İcrasda müxtəlif vəzifələr müzakirə edilib, şura üzvləri tərəfindən Fövqəladə Hallar Nazirliyinin ölkə halı sinin təbi və texnogen hadisələrdən qorunması sahəsində gördüyü işlərdən bəsitlərə Nazirliyin fəaliyyət istiqamətinə uyğun olaraq müvafiq rəy və təkliflərin təqdim edilməsi, şura üzvlərinin əhalinin fövqəladə hallarla bağlı maarifləndirilməsi istiqamətində Fövqəladə hallar Nazirliyinin həyata keçirdiyi tədbirlərdə yaxından iştiraki və digər təkliflər səsləndirilib.